Hörmətli izləyicilər, xoş gördük. Yeni bir mənzil çəkisinə gəlmişəm. Xırdalan şəhərində, Kristal bir yaşayış kompleksində. Ümumi sahəsi 41 kvadrat təşkil edir. Qopçalıdır, dövlət ipotekasına yararlıdır. Yeni tikili 16 mərtəbəli binanın hündür birinci mərtəbəsində, birinci mərtəbə olmağına baxmayaraq binanın altında yeraltı dayanacaq var, əziz dostlar. Zal studiyo tiplidir. Alıb rahatlıqla 400 manata kirayə verə bilərsiniz. Yeni tikilən binasındadır. Bütün kommunallar mövcuddur. Kupça əldədir. Burada əsas giriş qapısından belə bir dəhliz hissəsi. Dəhlizdən sağ tərəfdə ümumi sanuzeli. Bütün aksesuarlarla təchiz olunub. Burada isə yataq otağı. Bütün əşyalar qiymətə daxildir, əziz dostlar. Bu otaqdan da eyvana çıxış var. Ümumi sahəsi 41 kvadrat təşkil edir. Kopçalıdır. Burada dəhlizdən sol tərəfdə qardırob şkafı yığılıb. Tam təmirlidir, səliqəlidir. Nömrəmiz profildə qeyd olunub. Xırdalan şəhərin mərkəzində Köhnə Bazarla üzbəüz yerləşir bu kompleks. Ən gözəl, ən baxımlı komplekslərdən birindədir. Ətraflı nömrəmiz profildə qeyd olunub. Nömrəmizlə əlaqə saxlayın. Bu günlük bu qədər.